Gəl baxaq meyxana reytinginə. Meyxana bir yaradıcılıqdır, bədii ifadələrdir, düşünmədən bədahətən deyilən çox çətin bir şeydir. Buna böyük adamların məclisində də oluruq, ağam, bizə də şahiddir, buna Tərlan da şahiddir. Özünüzlə işim yoxdur, axmaq-axmaq şeirlər yazırlar. Studiyadan bir dəqiqə bir şey deyim. Mən belə adamı necə şeirlərini oxuya bilərəm? Bir dəqiqə deyəm, bir dəqiqə. Füzuliyə də şair deyə, buna da şair. Bir dəqiqə deyəm, bir dəqiqə. Biz muskul erasında yaşayırıq, təəssüflər olsun. Beyin erasında yaşamırıq. Futbol idman növüdür. Yəni, futbol heç bir mənəvi ucalıq, heç bir mənəvi zənginlik tələb eləməyən bir sahədir. Yəni, məsələn, bir ziyalının, bir alimin bir kəşfinə Messinin vırdığı, uzaqdan bir doqquzluğa vırdığı bir qol qədər heç vaxt dəyər, maddi dəyər verir. Çünki Messinin qolu daha yüksəkdir. Amma meyxana isə, mən deyirəm, yenə deyirəm, mənəvi bir məsələdir. Yəni, söz danışırsan sən, düzdür. Və sən bu sözü gəlib efirdən, uzaq tribunadan deməklə, bu cəmaatı daha da cahil edirsən, daha da bu kütləyə işləyirsən. Çünki kütlə, həmişə asan qavranılan şeyləri sevir. Asan, məsələn, bax, Mirzə Cəlil 100 ildir, 100 ildir. Hələ də bu cəmiyyətin inanırsız 90% Mirzə Cəlilin hekayələrini oxumuyor. Novruzəli nədir? Onun mahiyyəti nədən ibarətdir? Onun sonuncu cümləsi niyə deyir ki, xan Novruzəliyə baxıb bir qədər fikrə getdi? Bu cəmiyyət 100 ildir hələ Mirzə, çünki Mirzə Cəlili cəmiyyət bir potensialı yoxdur. Ədəbi, estetik, mədəni bir potensialı yoxdur ki, Mirzə Cəlili dərk eləsin. Bu cür mənasız şeylərlə öz mənəvi qidalarını almasın. Mahnalara qulaq asırsınız. Qulaq asmıyor. Mən Flora Kərimova qulaq asıram. Mən Zeynəb Xanlarovaya qulaq asıram. Rəşid Beybuda qulaq asıram. Röyaya qulaq asırsınız. Röyanın estrada müğənnisi kimi əlbəttə sevirəm. Əhlima, bir dəqiqə. Baxa girdim üzümə, tikan batdı dizimə, əyildim çıxartmağa, yar sataşdı gözümə. Nə deməkdir? Onda belə çıxırdı. Yar hardaymışdı sən əyiləndə? Ağa Mirzə, hara gedirsən? Bir yoxsaqla kimi söz bildirərdin də. Vallahi, Ağa Mirzə təəssüf ki, meyxanasıdır, amma mən də olsan durub çıxıb gedərəm ki, mən burdan ağayırıram. Yəni çoxdan gedərdim. Sən Röyaya qulaq asırsan, hə? Röya mahnılarının bir neçəsinin sözü Oqtayın Kamil. Oqtay Kamil. Mən istəmirəm. Röyanın mahnıların sözünə qulaq asmıram. Röyanın səsindəki o istedada qulaq asmıram. Sən mənim hansı meyxanamı görmüşsən? Desən ki, hansı meyxanamı görmüşsən?